Dastan okusun. Ve tüm ömür şeydalarını şuura getirin.
Ali Naim. Böyle inanın gene. Yaşı kadar kanı okusun. Sizin için ağırlar. Bizim kanınlar okusun. Şair dostuma sakla bu yerde. Çaban Qarabağdır, gül Qarabağdır. Misqalında cavahirat zər, zima, gövhər Qarabağdır, lə, Qarabağdır. Burada qar yağdığın ecazkar səsi, burada yüceyirin meşə məsləsi, Yaqubu, Arifi, xanın nəfəsi, ən kövrəyi, ən əzindir, Qarabağdır. Ardam, gözəl mərdə, şah, bir məşir bulan Qarabağdır, bir Qarabağdır. Öləsən, buyur. Thank you.
nişan edirik. Həyata zövq verən eşqdir, məhəbbətdir. Bununla könlümüzü biz də iftixar edirik. Biz də iftixar edirik. Yeah.